Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar Ombudsmanın beynəlxalq ictimaiyyətə video müraciəti yayılıb. Müraciətdə Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva bildirir ki, bugün Azərbaycan insanlıq tarixinin ən qanlı faciələrindən biri olan hadisənin 29-cu il dönümünü qeyd edir. Video müraciətdə 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələrinin törətdiyi soyqırım haqqında qətlə yetirilən insanlar barədə məlumat verilir. Qeyd olunur ki, soyqırım nəticəsində 613 şəxs, o cümlədən 106 qadın, 63 uşaq və 70 yaşlı insan xüsusi amansızlıqla qətlə yetirilib. Müraciətdə Ombudsman beynəlxalq ictimaiyyəti bu hadisəyə hüquqi qiymət verməyə çağırır. 29 years have passed since the genocide, but as a result of indifference and double standards to the tragedy, no political and legal assessment was given to this fact yet. Bearing in mind that they can be no long-term and sustainable peace without justice and paying tribute to the memory of innocent people slaughtered in Xocalı, I call on the international community to condemn and recognize this crime against humanity as a genocide and to increase efforts to bring the perpetrators to justice as soon as possible.